Goranboy rayonunda Heydər Əliyev parkında yerləşən və Heydər Əliyevin adını daşıyan mərkəzin binası rəsmən çökür. Bu barədə sosial şəbəkələrdə məlumat yayılıb. Xəbər paylaşan mənbə bildirir ki, Heydər Əliyev mərkəzinin binası qəzalı vəziyyətdə olsa da fəaliyyətini davam etdirir və bura həm də muzey kimi fəaliyyət göstərdiyindən əsasən məktəblilər ziyarətə gətirilir. Bu isə açıq-aşkar ziyarətçilərin həyatının riskə atılması deməkdir. Görüntülərdən də aydın olur ki, binanın inşası zaman əməli başlı yeyintiyə yol verilib. Hər halda bina qədim tikili deyil və binanın inşası yaxın keçmişə aiddir. Odur ki, bu binanın tikintisi zamanı dövlət büdcəsini dədə malı kimi yeyənləri ortaya çıxarmaq o qədər də çətin deyil. Baxın, görün bunlar nə qədər qudurufdur mu, nədir mi, basıb yeyiblər. Binanın sütunudur, əsas sütunu bax göydədir. Altında heç nə yoxdur, baba. Bina o öndərin adına olan park muzeydir. Gördüm ki, bu muzeyə insanlar axın edir, diqqətimi çəkdi. Mən də istədim girəm. Dedi, nəyə girsən ora? Girərsən ora, bina amanatdır, uçur. Bu getdi məni, bax, buraları göstərdi, dedim, mən canlı çəkiliş eləyir. Mən bunu sosial şəbəkədə paylaşmaq istəyirəm. Baxın, görün bunlar nə qədər qudurufdur mu, nədir mi? Basıb yeyiblər. Binanın sütunudur, əsas sütunu bax göydədir. Altında heç nə yoxdur, baba. Bir dənə diqqətlə baxın, indi inşaatdan başa çıxanlar hər halda bilərlər də nədir. Baxın, demək, daş, beton, su əvəzinə götürüb ora dəmir qutular, nə bilim, konserv qutusudur, bilmirsən, daş qırqızadı, bax. Mən bunu sosial şəbəkədə paylaşacağım, mütləq də bunun haqqında tədbir görüləcəkdir.